Faiq Ağayev Zaur Kemalın yerine aparıcı olsaydı, haftanın 5 günü efirde olsaydı, kimleri efirə çağırmazdı? Mən, əzizim, haftada 5 dəfə veriş aparmışam televiziyada. Aha. Bir il sərasər və sən də bilirsən, mən də bilirəm, təqribən 300 nəfərə yaxın qonağımız olur. O 300 nəfərin içində idmançısı da daxildir, Məmməd Əliyəri də daxildir, müğənnisi də, musiqiçisi də. Çox çətin olur gündəlik verişi təşkil eləmək, çünki hər gün nəsə təzə bir şey olmalıdır. Kimi dəvət eləməzdim? Yəqin ki, Azərbaycan incəsənətinə xələl gətirənlər. Məsələn, onlar kimlərdir? Yox, mən dedim axı, bir nərdiz, yaxşı şeylərdən daşı. Yox, başa düşək də? Hə, bayağı oxuyanlar. Bayağı. Sən əvvəllər, nədənsə biz bu, əziz həmkarlar, bu termindən boyun qaçırmışıq. Əvvəllər bir var idi peşəkarlar. Aha. Bir də var idi öz fəaliyyət. İndi öz fəaliyyət gəlib özünü qoyub peşəkarların yanına, deyir ki, mən də varam. Hansısa blogger gəlir Zaurun yanında, deyir ki, mən də aparıcıyam. Hansısa bir müğənni gəlib, deyir ki, Faiqin yanında ki, mən də müğənniyam. Və ona görə bu öz fəaliyyət də, mən misal üçün öz fəaliyyətdən gəlmişəm peşəkarlığa. Öz fəaliyyətdən başlamışam. Amma öz fəaliyyətin ən pis nümunələrini dəvət eləməzdim. Bax, sənin sualına cavab budur.